Evet, zakon meselesi, kombimizin problemi isi suyu aslında suyun terziliğinin çok aşağı olması ve suyun kızmaması ve onun suyu mesmette suyu asmışız. Terzik çok aşağıdır, bunun birçok sebepleri olur. Bu sebeplerden biri plaka esenciyorun tutulması veyahut artık deşilmesi ki değişik yerine yenisi koyulmalıdır. Sorulu motor, motorun isteği bu problemlerden əmələ gəlir. Gördüyünüz kimi buranı silikərp tutub baxırsınız bunun içinə. Onu da təmizləyəcəyik. Baxın, kombinin soyuq su xəttinə olan durbanı yerindən açmışıq. İçinin çirkini görürsünüz. Durba tamamilə tutulub. Baxın. Gördüyünüz kimi biz isti suya gedən xəttin şlankını da açdıq. Baxın, bu da eyniylə o bir şlank kimi içi çirklə ərplə dolub. Krantın içine baxın. Gördüyünüz kimi kombimizin turbalarını təmizlədikdən sonra yerinə bağladıq, suyunu vurduq və indi suyumuz çok yaxşı təziklə gəlir. Bu təzikə baxın. Əvvəlki təziklə indiki təzikin fərqi. Gördüyünüz kimi kombimiz artıq işləyə qaydadadır. Dərəcəni 50. 55 qoyum 50. 50. 50. Az olar istəyir qalmaq. 50 dərəcəyə qoydu.